şərabı öz ailəsi qədər sevən bir insan və yaxud da bir mütəxəssis. Atam Mikayıl Şahbaba Əlioğlu ziyalı olmuşdur. Ağsu rayonunda Aqrar Sənaye Birliyinin rəisi vəzifəsində işləmişdir. Hal-hazırda da bütün Ağsu cəmatı atam haqqında xoş təəssüratların mənimlə bölüşürlər. Mən universiteti qırmızı diplomla bitirdikdən sonra Ağsu şəhəri 2 nömrəli üzüm emalı zavodunda fəhlə işləmişəm. Baxmaya qısa bir müddətdə 3 gün ərzində və 3 gündən sonra müdür gəlib mənə sexdə fəhlə gördükdən sonra deyiblər ki, məncə bu qırmızı diplomla qutaran cavan oğlanı fəhlə yox, laboratoriyada fəhlə kimi işlətmək lazımdır və ilk fəaliyyətim fəhlə kimi olmuşdur. Məncə yox, Azərbaycanda alimlər çoxdur, ancaq elmlər doktoru, professorlar yox. Demək olar ki, yox dərəcəsindədir. Birinci ilk professor, elmlər doktoru Hasil Fətəliyevdir, mən də onun yetişdirməsiyəm. Azərbaycan tarixində ikinci elmlər doktoru professor mənəm. Mən bir daha demək istəyirəm, şərab mənim hobbimdir, şərab mənim sevimli bir ixtisasımdır. Mən şərabı öz həyatım qədər sevirəm, ailəm qədər sevirəm. Şərabı sevməsəm, şərabla da yaşamaq olmaz. Şərab bizim ixtisasa xaricdə deyirlər ki, ən şirin peşədir. Yəni, ən dadlı peşə şərabçı peşəsidir. Mən də şərabçı olmağımla fəxr edirəm. Şərabçılıq üzrə bir çox beynəlxalq şərab dequstasiyalarında komissiyanın üzvü olmuşam. Komissiyanın üzvü olmaqla yanaşı 2010-cu ildə ilin ən yaxşı şərabçı adına Ukraynada layiq görülmüşəm. 2010-cu ildə, 2011-ci ildə Lev Qalitsin adına qızıl medala layiq görülmüşəm. Yenə həmin ölkədə, Ukraynada. Özüm də aspiranturanı Ukraynada bitirmişəm. Ümumiyyətlə, şərabçılıq barədə elmi səviyyəmi artırmaq üçün Ukrayna alimləri ilə birlikdə Lvovdan avtobusla bir aylıq Avropaya səyahətə çıxmışıq şərab zavodlarına və hər şərab zavodunda bir neçə gün qalmaqla onların texnologiyaları ilə yaxından tanış olmuşuq və bu da mənim bugünkü həyat fəaliyyətimdə çox böyük rol oynayır. Bir əhvalat danışmaq istəyirəm, çox maraqlı bir əhvalatdır. Bir dəfə Belarusiyada bir zavodda, zavodun içərisində zibilxanada bir kitabın yandığını gördüm. O kitabı əlimə götürəndə Gerhard Trostun kitabı oldu və orada ilk dəfə gördüm ki, buğda kəpəyi ilə şərabı təmizləmək olar. Məhz buğda kəpəyi ilə şərabın təmizləmə qaydasından burada öyrənəndən sonra Azərbaycanda bir çox yeniliklərə imza atdıq və bir çox nailiyyətləri məhz buğdanın, kəpəyin vasitəsi ilə mən nail olduq. Çox sevindirici haldır ki, mən universitetdə oxuyanda əlaçı təqaüdü ilə yanaşı eyni zamanda təsərrüfat hesablı işlə işləyirdim. Bu da bir əmək haqqı qədər idi. 56 manat da bu idi. 116 manat mən universitetdə maaş almışam. Universiteti qurtardıqdan sonra isə ilk maaşım mikrobioloq kimi 140 manat olmuş. Çox çətinliklərə düşdük, müəssisələr bağlandı. Mən də digər insanlar kimi öz həyətimizdə kiçik bir pəncərədən ticarətlə, parakəndə ticarətlə məşğul oldum. O vaxt deyirlər ki, baqquş satmaqla, yəni biz də baqquş satmaqla məşğul olduq. Bu da ki, həyatımda ən acı günlərdən biridir və daha çox pul xərcləməmək üçün hətta bəzən o topdan satış ticarət mərkəzlərində su almamaq üçün, digər şeylər eləmək üçün həmişə maşınımızda qaynamış su da gəzdirərdik ki, suya əlavə xərcimiz çıxmasın. Yəni, bu günləri biz gördük. Mikhail Qarbaçovun qərarından sonra, yəni 1985-ci ildə üzüm bağları ləğv edildi. Üzüm bağları yavaş-yavaş ləğv edildiyinə görə Azərbaycanda da xalq cəbhəsinin hakimiyyətə gəlməsi, bir durğunluq halının baş verməsi artıq bağların dağılmasına səbəb oldu. Biz 95-ci ilə qədər Ağsuda üzüm qəbul edə bildik. 96-cı ildən isə artıq bir dənə İvanovka kəndindən başqa heç arada demək olar ki, üzüm qalmamışdı və üzümün qalmaması da şərab zavodlarının bağlanmasına gətirib çıxartdı və insanlar şərab zavodlarındakı çənləri kəsib doğrayıb metal kimi satmağa başladılar. Bu da zavodların bağlanmasına və mənim Ağsudan Bakıya köçməyimə səbəb oldu. Bakı şəhərində, Zıx qəsəbəsində yeni bir Alko LTD müəssisəsi açıldı. Onlar ilk dəfə olaraq özləri spirt çəkib mağazalara vodka payladılar və bu vodkaların dadında kənar iyin əmələ gəlməsi həmin zavodun demək olar ki, fəaliyyətinin dayanmasına səbəb olurdu. Bu zaman belə bir sual əmələ gəldi ki, kim bu vodkalardan iyi götürə bilər? İyi götürmək çox çətin problem idi. Xaricdən mütəxəssis dəvət etmək istəyirlər. Mən də işsiz bir adam idim. Mənə dəvət elədilər və həmin vodkalardan iyi götürdükdən sonra mən həmin müəssisədə qalıb işləməyə başladım və iş fəaliyyətim şərabçılıq sahəsində buradan başladı. 2004-cü ildə isə Kooperasiya Universitetində baş müəllim kimi daxil olub həm universitetdə işləyirdim, eyni zamanda da Abşeron Şərab müəssisəsində texnolog kimi fəaliyyət göstərdim. Biz texnolog fəaliyyətinə başlayanda müəssisənin inkişafı naminə yeni müxtəlif nastoykalar, müxtəlif meyvə araqları istehsalına ilkin olaraq başladıq. Məsələn,
tərxun arağı, limon arağı, biber arağı, bir çox meyvələrdən olan zoğal arağı, tut arağının istehsalına başladıq və bu istehsal sayəsində Abşeron şərab müəssisəsinin dirçəlməsinə səbəb oldu və Abşeron şərabı, şərab zavodu böyüməyə başladı. 2012-ci ildə doktorluq dissertasiyamı müdafiə elədim və doktor, elmlər doktor adına layiq görüldüm. Elmlər doktor adına layiq görüldükdən sonra isə həyat fəaliyyətimdə elə bir dönüş baş verdi ki, mən də Azqranata müəssisəsinə gəlməsi oldum. Azqranata müəssisəsinə gəldikdən sonra isə nəyin başına olursa olsun, bu müəssisənin inkişafı qarşımızda əsas məqsəd idi. Bunun üçün də ilkin olaraq biz üzüm bağlarından başladıq. Üzüm bağlarındakı üzümlərin, tonnajı miqdarını azaltmağa çalışdı. Yəni, hər hektardan Sovetlər dövründəki kimi 12-15 ton deyil, 7 ton üzüm yığmağa qərar verdi. Bəs bu 3 tonu neyiniyək? Kal üzümü hara ataq? Biz bu kal üzümləri kəsib və bundan Azərbaycanın milli içkisi olan ilk qora suyun istehsalına nail olduq. Azərbaycan tarixində sənaye üsulu ilə qora suyunun alınması Azqranata məxsusdur. Bundan sonra biz baxdıq ki, Azərbaycanda, Axsu rayonunda yüzlərlə ton arpa qalıb, yersiz qalıb, istifadə olunmur. 20 qəpikdən arpanı aldıq və bunu neyiniyək? Biz ilk dəfə olaraq Şotlandiya texnologiyası əsasında ilk viskini də Azqranatada buraxmalı olduq. Şotlandiya texnologiyasına uyğun olaraq. Azərbaycanda nar şərabı bizdən əvvəllər buraxılsa da insanlar tərəfindən sevilmirdi. Nar şərablarında yeni texnologiyanı yaratmaq vasitəsi ilə biz yeni nar şərabı aldıq ki, hal-hazırda bütün dünya tərəfindən sevilir və Azərbaycanın eksportunda da əsas yerlərdən birini tutur. Bugün artıq nar şərabı üzüm şərabları ilə bərabər səviyyədə durur. Yəni, satılan nar şərabı miqdarı üzüm şərablarının miqdarına bərabərdir. Nar şərablarından başqa da ilk dəfə olaraq Azqranatada biz vodka istehsalına başladıq. Qarşımıza məqsəd qoyduq ki, xaricdə gedən valyut axınının qarşısını alaq. Çünki Azərbaycanda bir qədər imkanlı adamlar, vəzifəli insanlar əsasən Rus vodkalarına, Finlandiya vodkalarına, Polşa vodkalarına üstünlük verirdi. Bunun qarşısını almaq üçün yeniliyə bir imza atmaq lazım idi. Bu yeniliyə də Azqranata müəssisəsi imza atdı. Yəni, ilk dəfə olaraq biz təzə keçi südündən istifadə eləməklə vodka istehsal etdik. Bu zaman həmin vodkaya gümüş yonlarını əlavə etdik. Gümüş yonları ilə yanaşı dinamikusla, Rusların hazırladığı dinamikusla yox dedik və kömürlə birbaşa vodkanın təmasını yaratmaqla yeni bir vodkalar aldı. Bu vodkalar Rus araqlarının hal-hazırda Azərbaycana daxil olmasını 30% əngəllədi və valyutamızın kənara çıxmasını 30% azaltdıq. Bununla yanaşı ilk dəfə olaraq dünyada Azqranata müəssisəsi nardan şampan hazırlamağa başladı ki, nar şampanı ilk dəfə olaraq Azqranatada istehsal olundu. Mənim doktorluq işi meyvə və girəmeyvə içkilərinin istehsal texnologiyasının təkmilləşdirilməsi olub ki, buna da məqsəd mənfur qonşularımız ermənilərin tut və zoğal araqlarının öz adlarına çıxması. Əgər 20 il bundan əvvəl Rus ədəbiyyatlarında, texniki vəsaitlərdə tut və zoğal arağı Azərbaycan və Ermənistanın milli arağı kimi gedirdisə, ancaq 20 ildən bəri olan ədəbiyyatlarda, texniki ədəbiyyatlarda təkcə Ermənistanın adı çəkilir. Çox həfslər olsun ki, Azərbaycanın adı çəkilmir. Məhz bu, məndə ermənilərə qarşı ikrah hissi yeni bir vodkanın, yəni tut və zoğal arağlarının yeni texnologiya ilə əsaslandırılması oldu ki, məhz doktor işimdə də 8 il müddətində bu məsələ üzərində biz mübarizə apardıq və yeniliklərə nail olduq və ilk dəfə olaraq Azərbaycanda yüksək keyfiyyətli tut və zoğal araqlarının alınmasına nail olduq. Bununla yanaşı təkcə bunlar deyil. Biz həmişə çalışmışıq ki, yeniliklərin bariz nümunəsi olaq. Biz Azərbaycanda ilk dəfə olaraq, yəni laboratoriyalarımızda yeni avadanlıqların olması, yəni qaz xromatoqraflarının, fos aparatının olması, yeni avadanlıqlarının laboratoriyanın tam təmin olunması artıq burada elmi tədqiqat işlərinin aparılmasının bünövrəsini yaratdı. İlk dəfə olaraq Azqranata müəssisəsində biz Azərbaycanda alkoqolsuz şərab istehsalına nail olduq. Alkoqolsuz şərab istehsalına nail olmaqla demək olar ki, alkoqola qarşı allergiyası olan insanlara da şərab içirməyə çağıra bildik ki, onlar da bu şərabdan istifadə edə bilsinlər. Tut və zoğal arağının ermənilərin milli içkisi kimi tanınmasının səbəbi Azərbaycanlıların biraz tənbəl olmasıdır. Çünki 2000-ci ildən 2010-cu ilə qədər Azərbaycan heç bir ölkəyə tut və zoğal arağı ixrac eləmədi. Nəinki ixrac eləmədi, hətta daxili bazarında da meyvə arağları çox bir çətin vəziyyətdə idi. Ancaq Respublikamızda əhalini işlə təmin eləmək üçün meşələrdə, özünüz bilirsiniz ki, 9 iqlim qurşağımız var, meşələrdə yığılıb qalan bu cır bitkilərdən
bu vodkaların istehsalı həm əhalini işlə təmin elədi, həm də Azərbaycan üçün təminat yaratdı. Və məhz bunun sayəsində də biz hal-hazırda 4 hektara qədər tut bağı salmışıq və bu tut bağından hazırlanan tutları da, tut arağını və zoğal arağını bu yaxınlarda Food City deyilən ticarət mərkəzi var Moskvada və onlara eksport etmək fikrimiz var. İnşallah, yəqin ki, bu ilin axırına qədər onları da eksport edəcək. Bəli, mən düzü, hər bir ölkə deyir ki, Azərbaycan, bizim ölkə, ilk dəfə şərab bizim ölkədə istehsal olunub. Ancaq bunu biz Azərbaycanlılar demirik. Bunu Amerikanın Pensilvaniya Universitetinin arxeologları Cənubi Azərbaycanda Hacı Urmiya təpəsində elmi tədqiqat işi aparanda 6 ədəd 9 litri küp tapırlar. Küpün içərisində analiz aparılır. Burada bəzən sual verirlər. Bəlkə elə bu küpün içinə bunlar götürüblər, üzümün suyunu qoyublar. Müəyyən vaxt keçdikdən sonra üzüm suyu qızqırır, şərab əmələ gəlib. Yox, bu həmin küpün içərisində terpengol maddəsinin tapılması göstərir ki, dünyada ilk dəfə şərab Cənubi Azərbaycanda istehsal olunub. Bir azərbaycanlı kimi biz də bununla fəxr edirik və hər yerdə deyə bilərik ki, dünyada şərabın ilk istehsalçısı və istehlakçısı bizik. Ata-babalarından gürcülərə də, ermənilərə də nəsə yadigar qaldı. Çox əfsuslar olsun ki, Azərbaycanımız keçmiş SSR-də ən çox şərab istehsal edən ölkə olsa da, istehsal mədəniyyətinə görə ən geridə qalan ölkələrdən biri olmuşdur. Çünki əsasən bizim şərablarımızın hamısı ordinar şərablar olmuşlar. Ordinar şərablar da ucuz qiymətə satılırdı. Məsələn, gürcülərə bir çox şərablar dedə babalarından qaldığı üçün həmin adlarla da indi kənara eksport etmək daha rahatdır. Bir də ki, gürcü xalqının bütün uşağından tutmuş böyüyünə qədər hamısında şəraba qarşı məhəbbət var. Bizdə isə dinimizin müsəlman dini olması bir qədər şəraba olan hissi zəiflədir. Baxmayaraq ki, bizdə bu hissi zəiflədir, ancaq bizdə Avropadan, digər ölkədən qonaqlarımızın çox olması və hal-hazırda müasir insanlarımızın yenidən şəraba qarşı sevgisini artırır, məhəbbətini artırır. Artıq insanlar tünd içkidən şəraba doğru meylənirlər. Və bu günlərim Azərbaycan artıq nəinki Azərbaycanda, demək olar ki, bütün dünyada şərab üzrə öz sözünü mən inanıram ki, deyə bilir və yaxın gələcəkdə də siz bunu görəcəksiniz. Canlı şahidi olacaqsınız ki, artıq Azərbaycanın eksport payı bugünkü gündən 2-3 dəfə artıq olacaq. İndi sahibkarlar çox olduğu üçün kənd təsərrüfatı sektorunda, necə bunu əsaslandırmaq olar ki, kənd təsərrüfatı sektorunda inkişafa inanırıq. Niyə görə? Mən yenə də dedim, bizi çox danlayırlar ki, şərab istehsalı o qədər də güclü getmir, nə olur? Buna görə üzümün yaşı olmalıdır. Artıq üzümün yaşının əmələ gəlməsi, Azərbaycanda yeni avadanlıqların gətirilməsi, ölkəmizdə 2018-ci ilin mayın içində Prezidentimiz tərəfindən şəraba dəstəklənməsi, şərabçılığın dəstəklənməsi göstərir ki, yaxın gələcəkdə şərabçılıq Azərbaycanda tam inkişaf edəcək və şərabçılıq məhsulları pik həddə çatacaq. Yəni, tam inkişaf mərhələsinə çatıb bütün dünyada öz sözünü deyə biləcək. Ümumiyyətlə, biz ilkin olaraq üzüm bağları salanda çox səhvlərə yol verdik. Biz də başladıq Fransada, İtaliyada bitən üzümləri gətirib Azərbaycanda əkməyə ki, bizim də bu üzümlərimiz olsun. İtaliya, Fransa üzüm sortları Azərbaycanda əkildi. Bu əkilən üzümlər, artıq alınan şərablar italyanlar üçün, avropalılar üçün maraqsızdır. Ancaq Azərbaycanda əkilən üzümlərdən, yəni aborigen üzümlərdən, bunlar da mədrəsədir, bayan şirədir, həmək şirədir, Şirvanşahı üzümlərdir. Bunlardan hazırlanan şərab bütün dünya üçün maraqlıdır. Odur ki, hər bir ölkə öz aborigen sortundan istifadə edib, yeni şərablar hazırlayarsa, bu da gələn turistlər tərəfindən daha çox seviləcək. Təkcə şərab sevənlərə yox, ümumiyyətlə Azərbaycan xalqına hamısını hazırlayıram ki, vodkadan, digər tünd içkilərdən uzaq olsunlar. Çünki vodkanın tərkibində insan orqanizmi üçün xeyri heç bir şey yoxdur. Ancaq şərab isə 400-dən artıq komponentə malikdir və 400-dən artıq komponent insanların sağlamlığı üçün ən lazımlı vasitələrdən biridir. Məsələn, ağ şərabların tərkibində aspirinin miqdarı çoxdur. Ürəyi ağrıyan hər bir insan, ürək xəstəliyi olan hər bir insan gün ərzində bir qədər ağ şərab içərsə, ürək ağrılarından birbaşa azad olur. Qırmızı şərabların tərkibində resveratrolun olması, digər tanin maddələrin, poliflavonoidlərin olması, insanlarda rak xəstəliyinin əmələ gəlməsi, antioksidant xassələrinin güclənməsinə səbəb olur ki, bu da insanların sağlam olmasına gətirib çıxarır. Odur ki, mən bütün xalqımıza, şərab sevərlərə arzu edirəm ki, gəlin, tünd içkilərdən uzaq olaq və şərabı sevməyə başlayaq.